Daha bir ailə münəqişəsi qətllə yekunlaşıb. Hadisə gecə saatlarında Zaqatalağın Yuxarıçardaqlar kəndində baş verib. Gənc sakin 37 yaşlı Qılman Həsənov münaqişə zəminində kəsici alət ilə həyat yoldaşı 37 yaşlı Xavər Həsənovanın boğaz nahiyəsini kesərək qətli etdirib. Daha sonra Qılman Həsənov özünün də boğaz nahiyəsini kesərək intihar eliyib. İlkin araşdırma zamanı qətlin bəzi təfərrüatları məlum olub. Xavər Həsənova Yuxarıçardaqlar kənd tam orta məktəbində ibtidai sinif müəlliməsi işləyirmiş. Qətli törədən Qılman Həsənovsa uzun müddət qonşu Rusiyada yaşayıb. O bir müddət əvvəl Zaqataliyə qayıdıb. Ailənin bir qız, bir oğlan olmaqla az yaşda 2 övladı var. Hadisə baş verən zaman uşaqlar ata-babası kild olub. Hadisənin qısqancılıq və ailə münaqişəsi zəmininə baş verdiyi ehtimal olunur. Faktla bağlı cinayətçi başlayıb, araşdırma aparılır.